İnkişaf etmiş ölkələr dünya əhalisinin 14%-ni təşkil edir. Halbuki inkişaf etmiş ölkələr bugünə qədər dünya vaksinlərinin 53%-ni sifariş ediblər. Yəni bu yenə də ədalətsizlik, qeyri-bərabərlik. Moderna vaksini var, Amerika istehsalı səhv etmirəmsə. Moderna vaksininin 98%-ni zəngin ölkələr sifariş ediblər. Pfizer Avropa istehsalı vaksinidir. Pfizer vaksininin 96%-ni zəngin ölkələr sifariş ediblər. Yaxşı, bəs kasıb ölkələrin vətəndaşları nə etməlidirlər? Xəstələnməlidirlər. Və onlar xəstələnəndə onların ölmə ehtimalı daha böyükdür. Elə bu səbəbdən də Ümumdünya Səhiyyə Təşkilatı həyəcan təbili çalır. Tedros Gebreyesusun son məlumatına əsasən, hazırda təxminən 60 ölkədə vaksinasiya prosesi gedir və bunların demək olar ki, hamısı zəngin dövlətlərdir. Bütün dozanın 75%-i isə cəmi 10 ölkədə tətbiq olunub. Bu 10 ölkənin önündə İngiltərə addımlayır. Artıq ölkə əhalisinin təqribən 10da 1 hissəsi peyvənd olunub. Halbuki ümumilikdə Avropa üzrə bu göstərici cəmi 2% təşkil edir. Bu ilin ilk rübündə isə Birləşmiş Krallığın Avropa Şurasına üzv ölkələrdən 3 dəfə artıq dozada peyvənd alacağı proqnozlaşdırılır. Problem yalnız vaksinin yoxsul ölkələrlə zəngin ölkələr arasında bərabər şəkildə bölüşdürülməsi ilə məhdudlaşmır. Çünki peyvənd uğrunda əsl qarşı durma elə Avropanın göbəyində tüğyan edir. Belə ki, Avropa Şurasının İngiltərə İsveç şirkəti AstraZeneca ilə qalmaqalı günbəgün böyüyür. Şirkət Avropa Şurasına xəbərdarlıq edib ki, yaranmış istehsal logistika problemləri ilə bağlı olaraq müqavilədə nəzərdə tutulan preparat tədarükünü 60% məhdudlaşdırmaq məcburiyyətindədir. Bu isə Avropanı qətiyyən qani etmir və o müqavilədə əksini tapmış konkret öhdəliklərin yerinə yetirilməsini tələb edir. Bloomberg nəşrinin son məlumatına görə, yeni növ koronavirus infeksiyası əleyhinə vaksinasiyanın başlandığı 60 ölkədə ümumilikdə 86,4 milyondan çox insana peyvənd vurulub. Tarixin ən böyük vaksinasiya kampaniyası çərçivəsində son göstəricilərə əsasən gündəlik təqribən 4,19 milyon nəfərə vaksin vurulur. Vaksinasiya prosesində Amerika Birləşmiş Ştatları birinci yerdə gəlir. Bugünə kimi burada 30 milyondan çox insana peyvənd vurulub. Bu rəqəm Çində 30 milyona yaxındır. Avropa İttifaqında 11, Böyük Britaniyada 9 milyon nəfərə peyvənd vurulub. Əhalinin vaksinasiyasının ən sürətli aparıldığı ölkə isə İsraildir. Bu ölkədə artıq 4,3 milyon nəfərə peyvənd vurulub ki, bu da ümumi əhalinin 48,3%-ni təşkil edir. Hazırda dünya əhalisinin sayı 8 milyarda yaxınlaşır, peyvənd olunanların sayı isə 90 milyona. İndi bu rəqəmləri mücərrəd olan ədalət tərəzisinin ayrı-ayrı gözlərinə qoyub, konkret nəticəyə gəlmək elə də çətin deyil.